Təkcə bir ay ərzində 2,3 milyon insana xidmət göstərən Dövlət Sosial Müdafiə Fondu nəinki ölkəmizdə, hətta beynəlxalq miqyasda da böyük uğurlara imza atıb. Bu günlərdə fondun 30 illiyi tamam oldu. Verilişimizin bugün olan mövzusu fond və onun fəaliyyəti haqqındadır. Dövlət Sosial Müdafiə Fondunun 30 illiyi ölkəmizdə geniş miqyaslı sosial islahatların həyata keçirildiyi, vətəndaş rifahının artırılması istiqamətində inqilabi addımların atıldığı bir dövrə təsadüf edir. Fondun fəaliyyətində aparılan islahatlar, bu islahatların uğurları, sosial təminat sistemində şəffaflığın və ünvanlığın təminatı, fəaliyyətin optimallaşdırılmasında müsbət nəticələr son illər bəhrəsini daha çox göstərir. Biz son 4 ildə bu istiqamətdə 3 böyük islahat zərfinin reallaşdırılmasına şahid olduq və bu islahat zərfi ölkə əhalisinin 40%-dən artığını, yəni 4 milyon nəfərdən artıq şəxsi əhatə etmiş oldu və bu islahatların maliyyələşdirilməsinə 6 milyard manatdan artıq vəsait sərf olundu və aparılan islahatlar nəticəsində istər əmək haqlarının artırılması, istər əmək pensiyalarının məbləğlərinin artırılması, istər sosial müavinət və təqaüdlərin məbləğlərinin artırılması, əhalinin gəlir mənbələrinin diversifikasiya olunması istiqamətində biz tədbirlərin şahidi olmuş olduq. Əmək haqqı sahəsində aparılan islahatlar nəticəsində minimum əmək haqları artırıldı, təxminən 2,3 dəfə artırıldı. Bu öz-özlüyündə orta aylıq əmək haqqına təsir göstərdi ki, orta aylıq əmək haqqının məbləği 50% artmış oldu. Eyni zamanda median əmək haqqının həcmi isə 88%-ə qədər artmış oldu ki, məhz bu göstərici muzlu işlə məşğul olan şəxslər arasında gəlirlərin obyektiv bölgüsünün bilavasitə göstərilən ekonometrik göstəricilərdən biridir. Və digər bir tərəfdən isə sosial ödənişlərin, xüsusən minimum pensiyanın artırılması təmin edildi, minimum pensiyalar 2,2 dəfə artırıldı, minimum pensiyanın artırılması öz-özlüyündə orta aylıq pensiyada təsirini göstərmiş oldu ki, orta aylıq pensiyada bu dövr ərzində təxminən 78% artmış oldu və yaşa görə pensiyanın orta aylıq məbləği isə 71% artmış oldu. Biz bayaq əmək haqqı ilə bağlı islahatlar barədə danışarkən orta aylıq əmək haqqının 53% artımı barədə məlumat verdik. Qeyd edim ki, orta aylıq əmək haqqının artımı öz-özlüyündə əmək pensiyalarının indeksləşdirilməsinə də təsir göstərdi ki, son 4 ildə əmək pensiyaları rekord həcmdə indeksləşdirilib, yəni təxminən 35%-ə yaxın son 4 ildə əmək pensiyaları indeksləşdirilib. Yəni biz keçən il 11,4%, ondan əvvəlki il 16,6%-lik bir indeksləşmənin böyük həcmdə bir indeksləşmənin şahidi olmuşuq və cari ildə isə reallaşdırılan 3-cü islahat zərfi çərçivəsində əmək pensiyalarının indeksləşdirilməsi ilə yanaşı dövlət başçımız tərəfindən bu kəsimdən olan insanların maddi rifahının qorunması, dünyada baş verən maliyyə sahəsində, iqtisadiyyatda baş verən təlatümlərin əmək pensiyalarına təsirinin zəiflədilməsi məqsədi ilə maddi yardımların verilməsini də biz görmüş olduq. Bu il 200 manat məbləğində sığorta prinsipi ilə pensiya alan şəxslərimizə maddi yardımlar verildi. Qulluq əlavəsi alan əmək pensiyalarımıza isə onların aylıq pensiyasının 10% həcmində maddi yardımlar ödənildi. Qeyd etdiyimiz kimi, 3-cü islahat zərfi cari ildə reallaşdırılmaqdadır və bu islahat zərfi 3,4 milyon insanımıza əhatə edir və cari ilin islahat zərfinin ümumi maliyyə dəyəri 2,1 milyard manatdan artıqdır. Ötən dövr ərzində fond tərəfindən 400 mindən çox proaktiv təyinat aparılıb. Bu o deməkdir ki, vətəndaş hər hansı ünvana yaxınlaşmadan, hətta bəzən özünün də xəbəri olmadan həmin hüququndan yararlanıb. Qeyd edim ki, biz proaktiv xidmətlərin nə qədər effektiv olduğunu pandemiya dövründə daha yaxşı görə bildik. Belə ki, sərt karantin rejimi dövründə insanların çölə çıxmasının məhdudlaşdırıldığı bir zamanda əmək pensiyası yaşına çatmış şəxslərə sosial ödənişlər həmin şəxslərin hər hansı quruma nəinki getmək, hətta zəng etməsinə gərək belə qalmadan fond tərəfindən aparıldı ki, bu da yüksək xidmətin bir sübutudur. Dövlət Sosial Müdafiə Fondu müstəqilliyimizin ilk illərində yaranan, böyük inkişaf yolu keçən, Azərbaycan vətəndaşlarının sosial müdafiəsində mühüm rol oynayan milli strukturlarımızdan biridir. Və Dövlət Sosial Müdafiə Fondunun yaranmasında, inkişafında ümumi lider Heydər Əliyevin böyük rolu olmuşdur.
Yani məhz Heydər Əliyevin verdiği fərman və sərəncamlarla uyğun olaraq Azərbaycanda pensiya islahatları konsepsiyası hazırlanmış və bu konsepsiyanın tələblərindən irəli gələrək Sovet dönəmində olan pensiya ödənişlərinin təyinatının həmrəylik prinsipindən sığorta prinsipinə keçmə başlamışdır. Bu illər ərzində Dövlət Sosial Müdafiə Fondu həm struktur baxımından, həm funksionallıq baxımından, həm də müasirlik baxımından xeyli inkişaf etmişdir və dünya miqyasında beynəlxalq sosial müdafiə sistemində öz layiqli yerini tutmuşdur. Çox sevindirici haldır ki, bugün Azərbaycan Dövlət Sosial Müdafiə Fondunun təcrübəsi dünyanın 14 dövləti tərəfindən, o cümlədən Avropa İttifaqının üzvü olan dövlətlər tərəfindən öyrənilib və tətbiq olunur. Eyni zamanda onu da qeyd etmək lazımdır ki, Dövlət Sosial Müdafiə Fondunun əldə etdiyi nailiyyətlər beynəlxalq sosial müdafiə sistemində də layiqincə qiymətləndirilmişdir. Bir çox mükafatlarla deməli təltif edilmişdir bizim Dövlət Sosial Müdafiə Fondu. Mən hesab edirəm ki, ən böyük mükafat Azərbaycan pensiyasılarının, sosial müdafiə ehtiyacı olan vətəndaşlarımızın məmuniyyətidir. Mən hesab edirəm ki, Dövlət Sosial Müdafiə Fondunun, eləcə də Əmək və Sosial Müdafiəsi Nazirliyinin qarşısında bundan sonra da böyük vəzifələr dayanır. İlk növbədə fərdi pensiya uçot sisteminin dərinləşdirilməsi, sığorta pensiya sisteminin daha da inkişaf etdirilməsi, vətəndaşlara göstərilən sosial müdafiə tədbirlərinin daha da şəffaflandırılması və bürokratik əngəllərin sıfıra indirilməsi və bu istiqamətdə mən fondun bütün əməkdaşlarına uğurlar arzulayıram və Dövlət Sosial Müdafiə Fondunun yaranmasının 30 illiyi münasibəti ilə fondun bütün əməkdaşlarını təbrik edirəm. Əhalinin maddi rifahının yaxşılaşdırılması ilə paralel şəkildə xidmətin keyfiyyəti də önəm daşıyır. Yəni, bu iki amil bir-birini tamamlamalıdır. Elə buna görə də, yəni xidmətin keyfiyyətinin artırılması istiqamətində aparılan islahatlar çərçivəsində fond fəaliyyətini inzibati idarə etmədən əhaliyə xidmət modelinə keçirdi. Beləliklə, həm elektronlaşdırma, həm xidmətlərin mərkəzləşdirilməsi və göstərilən xidmətlərin beynəlxalq standartlarına uyğunlaşdırılması istiqamətində tədbirlər həyata keçirildi. Ötən müddət ərzində fondun 84 xidmətindən 51-i tam şəkildə elektronlaşdırıldı və proaktiv təyinatlar həyata keçirilməyə başlanıldı. Ümumilikdə isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin vətəndaşlara təqdim etdiyi 175 xidmətin 110-u artıq elektronlaşdırılıb. Elektronlaşdırılmış 110 xidmətdən 46-sı isə proaktiv qaydada həyata keçirilir. Hazırda biz 18 xidmət üzərində iş aparırıq ki, onları da vətəndaşlarımıza proaktiv qaydada təmin etməyə çalışırıq. Belə ki, bu proaktiv etmək istədiyimiz xidmətlər müxtəlif sahələrə əhatə eləyir. Bunlar dövlət icbari şəxsi sığortası sahəsində vətəndaşlara göstərilən xidmətlərlə bağlıdır. İlkin olaraq, belə ki, müxtəlif kateqoriyadan olan şəxslər var ki, bunlara qanunvericiliyin tələblərinə uyğun olaraq dövlət icbari şəxsi sığortasının təyin olunması nəzərdə tutulub. Bu xidmətin də biz vətəndaşlarımıza proaktiv qaydada təmin olunması üçün işləyirik. Digər bir xidmət növü də vətəndaşlarımıza göstərilən pensiya və sosial müavinət sahəsində olan xidmətlərdir ki, belə ki, hazırda 5 və daha çox övladı olan analara həm əmək pensiyası, həm də sosial müavinət sahəsində müavinət və əmək pensiyasının təyin olunması nəzərdə tutulub ki, bu xidmətin də biz proaktiv qaydada həyata keçirilməsini nəzərdə tutmuşuq. Belə ki, vətəndaşımız artıq heç bir sənəd toplamadan lazım olan məlumatları bir sistem üzərindən özümüz əldə edib vətəndaşa yaranmış uyğunu təmin edəcəyik. Eləcə də bu kateqoriyadan olan, əlilliyi olan uşağı olan analarımız var ki, onlar da həmin uşaqlarını, övladlarını tərbiyə etməyinə görə dövlət tərəfindən onlara müavinətlərin təyin olunması nəzərdə tutulub. Eləcə də həm müavinət, həm də əmək pensiyası belədir. Həmin xidmətin də biz vətəndaşlarımıza proaktiv qaydada təmin olunmasını üzərində işləyirik. Bu qeyd etdiyim kateqoriyadan olan müavinət və təqaüd növlərində, eləcə də pensiya növü də atalara da aiddir. Belə ki, öz həyat yoldaşını itirmiş və yaxud da ki, valideynlik hüququndan məhrum olmuş analar ki, var ki, həmin ailənin də 5 və daha çox uşağı varsa əgər və atalar
həmin uşaqları qulluğu həyata keçiribsə, həmin atalara da həmin növ müavinət növlərinin eləcə də əmək pensiyasının təyin olunması qanunvericiliklə nəzərdə tutulur. Biz eyni kateqoriyadan olan şəxslərə də pensiya və müavinətin təyin olunmasını təmin etməyə çalışırıq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında İctimai Şuranın sədri, iqtisadçı Profesor Elşad Məmmədovun fikrincə, fond 44 günlük vətən müharibəsindən sonra şəhid ailələri və müharibə iştirakçılarına göstərilən operativ xidmətlər, qısa müddətdə proaktiv təyinatların aparılması, onlara həssas yanaşılması ilə bağlı təqdirə layiq fəaliyyət həyata keçirdi. Azərbaycanın sosial statusa malik olan dövlət kimi mövqeləşməsi bu bir hədəfdir. Bu ölkə prezidentinin, ölkəmizin birinci vitse prezidentinin həyata keçirdiyi siyasətin ana xəttidir və bu siyasətin reallaşdırılması üçün müvafiq maddi təminat bazası olmalıdır. Düşünürəm ki, Dövlət Sosial Müdafiə Fondu çərçivəsində onun idarə etməsindəki müsbətə doğru dəyişikliklər, iqtisadi cəhətdən qərarların daha çevik qəbul olunması, şəffaflığın təmin edilməsi bir sıra indikativ göstəricilərdə öz əksini tapdı. Nəzərə almaq lazımdır ki, ölkə üzrə pensiyaların 2,2 dəfəyə yaxın artımı prosesi ki, baş verdi. Bu, xeyli dərəcədə məhz o qeyd etdiyim iqtisadi idarə etmədəki müsbət trendlərlə bağlıdır. Bununla yanaşı, müavinətlər segmenti üzrə 3 dəfədən çox artım baş verib. Bu da sözsüz ki, məhz iqtisadi idarə etmədəki mütərəqqi mexanizmlərin tətbiqi ilə bağlıdır və unutmayaq ki, ölkədə 3 sosial paket reallaşdırılmaqda oldu bu illər ərzində. Sözsüz ki, bu dərəcədə iri həcmli sosial paketin reallaşdırılması, əgər sosial müdafiə sistemində müsbətə doğru, şəffaflığa doğru, mütərəqqi iqtisadi mexanizmlərin tətbiqinə doğru dəyişikliklər olmasaydı, mümkün olmazdı. Ona görə də biz sözsüz ki, Dövlət Sosial Müdafiə Fondunun son illər ərzində idarə etməsindəki müsbət trendləri nəzərdən keçirməliyik, bunu təhlil etməliyik və əldə olmuş nəticələrin bütövlükdə sosial-iqtisadi siyasət nöqteyi nəzərdən xeyli dərəcədə məhz bu amillərdən asılı olmağı olduqca önəmlidir. Mən hesab edirəm ki, Azərbaycanda elə bir ailə yoxdur ki, onun Dövlət Sosial Müdafiə Fondu ilə, onun Dövlət Sosial Müdafiə Fondunun göstərdiyi xidmətlərlə üzləşməsi baş verməsin. Sözsüz ki, bizim də aksaqqallar var, böyüklər var ki, onlar təqaüdlər və onlar pensiya alırlar və onların pensiya təminatının proaktiv şəkildə reallaşdırılması onlar üçün çox böyük imkanlar açır. Çünki unutmayaq ki, biz bütövlükdə idarə etmə siyasəti nöqteyi nəzərdən reaktivdən proaktivə keçidi baş verməlidir ölkəmizdə, bu reallaşmalıdır və biz buna keçidi etdikcə biz bir çox istiqamətlər üzrə həm negativ halların açıq demək lazımdır ki, korrupsiya meyillərinin aradan qaldırılmasını təmin edirik. Bu ölkə üzrə bir danılmaz trenddir son illər ərzində ki, demək olar ki, bu istiqamətdə negativ hallar aradan qaldırılmışdır. Və digər tərəfdən isə bu indiki şəraitdə xüsusilə ən önəmli məsələlərdən biri olan zamanın qənaəti deməkdir. Zamanın düzgün idarə edilməsi, zamanın qənaəti isə bütün kateqoriya insanlar üçün mən hesab edirəm ki, bugün ən azı o maddi dəyərlərin əldə olunmasından daha önəmli bir məqamdır. Və bütün bunlar Sosial Müdafiə Fondunun məhz proaktiv sistemə keçidi ilə xeyli dərəcədə təmin edildi və bəli, bizim də aqsaqqallar, böyüklər o təqaüdləri, pensiyaları aldığı zaman, o pensiyalardakı artımları baş verən zaman bir daha Sosial Müdafiə Fonduna müraciət etmək məcburiyyətinə qalmır. Bax, bu olduqca önəmlidir və mən hesab edirəm ki, hər bir ailə bunun faydasını, bunun effektini görməkdədir və sözsüz ki, çox arzu olunandır ki, bax, bu trendlər Sosial Müdafiə Fondunun menecmenti tərəfindən dayanıqlı şəkildə davam etdirilsin. Xidmətlərin mərkəzləşdirilməsi məsələsinə gəldikdə isə fondun idarə heyətinin sədri Himalay Məmişov bu barədə danışacaq. Sosial ödənişlərin ümumilikdə təyinatı ölkə üzrə mərkəzləşdirildi ki, bu həmin təyinatların operativ şəkildə aparılmasına, həmin təyinatların qanunvericiliyin tələblərinə uyğun şəkildə aparılmasına və hər hansı belə deyək, şəffaflığa xələl gətirən məsələlər aradan qaldırmaqla təyinatların aparılmasına öz tövbəsini vermiş oldu və
onların operativ ödənilməsi təmin edildi. Yəni bu müddət ərzində ölkə üzrə maliyyə və mühasibatlıq işi mərkəzləşdirildi. Əvvəllər 77 rayon üzrə əmək pensiyalarının ödənilməsi, təkcə əmək pensiyalarının deyil, ümumilikdə sosial ödənişlərin ödənilməsi hər mərkəz, yerli filial tərəfindən aparılırdısa, indi artıq bir mərkəzi filial tərəfindən bir gündə bütün ölkə üzrə sosial ödənişlər ödənilir ki, artıq burada hər hansı gecikmələrə lüzum qalmır və onu da qeyd etməliyəm ki, bugün fond bütün ödənişləri müəyyən edilmiş qrafiklərdən kifayət qədər tez ödəyir. Yəni ki, əslində cari ay üçün ödənilən sosial ödəniş ayın axırıncı günü ödənilməli olduğu halda fond tərəfindən bu ödənişlər hətta 15-20 gün daha tez vətəndaşlara ödənilir. Üçüncü bir məsələ məhkəmə seçmələrinin mərkəzləşdirilməsi idi ki, burada artıq həm vətəndaşlarımıza, həm məhkəmələrin iş yükünə təsir edən məsələlər aradan qaldırılmış oldu. Əsassız iddialar aradan qaldırıldı. Vətəndaşın hüququnun reallaşdırılması təmin edildi. Yəni burada əgər vətəndaşın hüququ hər hansı sosial ödənişə yaranırsa, artıq onun tam şəkildə vaxtında təyin edilməsi, ödənilməsi təmin edilir. Arxiv mərkəzləşdirildi. Ünvan dövlət sosial yardımın ödənilməsi istiqamətində kifayət qədər sadələşdirilmələr aparıldı. Yəni həm sosial yardım üçün müraciət edilməsi, həm onun maddi məişət şəraitinin müayinəsinin aparılması istiqamətində tədbirlər görüldü. Və bu aparılan tədbirlər eyni zamanda tədbirlərin beynəlxalq standartlara uyğunlaşdırılması istiqamətində də addımlar atıldı. Bugün Dövlət Sosial Müdafiə Fondu yeganə qurumlardandır ki, beynəlxalq standartlaşma təşkilatının 5 standartını eyni vaxtda tətbiq edir. Bu standartlar vətəndaşlara göstərilən xidmət keyfiyyətinin artırılması, idarəçiliyin təkmilləşdirilməsi istiqamətində önəmli töhfələr verir. Qeyd edək ki, aparılan bu islahatlar beynəlxalq qurumlar tərəfindən də yüksək qiymətləndirilir. Dövlət Sosial Müdafiə Fondu 5 beynəlxalq, həmçinin Böyük Britaniyada keçirilən müsabiqədə 2022-ci ilin beynəlxalq dövlət qurumu ali mükafatı ilə təltif edilib. Bu günlərdə keçirilən Dünya Sosial Təminat Forumunda da Dövlət Sosial Müdafiə Fondu 2 mükəmməllik sertifikatı ilə təltif olunub. Fond sədri isə Beynəlxalq Sosial Təminat Assosiasiyasının büro üzvü və komitə sədri seçilib. Qaldı ki, fondun fəaliyyətinin 30 illiyinə Prezident İlham Əliyev artıq fondun bir sıra əməkdaşlarını dövlət təltiflərinə layiq görüb. Onlardan bəziləri ilə sizi tanış edəcəm. Sədri xanım, neçə ildir ki, artıq Dövlət Sosial Müdafiə Fondunun əməkdaşısınız? Mən Dövlət Sosial Müdafiə Fondunda əmək fəaliyyətimə 2005-ci ilin oktyabr ayından başlamışam. Mühasibat Uçotu Departamentində aparıcı mütəxəssis vəzifəsi ilə. 2020-ci ildə isə Mühasibat Uçotu Departamentində şöbə müdürü vəzifəsinə təyin olunmuşam və demək olar ki, 18 ilə yaxındır artıq burada çalışıram, buranın əməkdaşıyam və burada olan bütün uğurlara, demək olar ki, nailiyyətlərə, inkişafa və son illərin islahatlarının şahidi olmuşam. Gözləyirdiniz təltif olmalı? Bu mükafat mənim üçün gözlənilməz oldu. Anidən oldu. Təbii ki, fondun rəhbərliyi və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri tərəfindən dəfələrlə təşəkkürnamələr və fəxri diplomlarla mükafatlandırılmışam. Ancaq bu medal Prezidentimiz tərəfindən təltif olunduğuna görə çox fərəhliyəm, çox qürur verici bir hissdir. Möhtərəm Azərbaycan Prezidenti İlham Əliyev cənablarına xüsusi təşəkkürümü bildirirəm. Bu nəinki mənim əməyimə, hətta mən xüsusi qeyd etmək istəyirəm ki, Dövlət Sosial Müdafiə Fondunun Mühasibat Uçotu Departamentinin mənimlə birlikdə çiyin-çiyinə çalışan əməkdaşlarının əməyinə verilən qiymət kimi qiymətləndirəm bunu. Bir daha təşəkkür edirəm, minnətdaram. Uzun müddətdir bu sahədə çalışıram. 93-cü il sentyabrın 24-dən sosial sahədə çalışıram, pensiya təminatı sahəsində mütəxəssis vəzifəsinə təyin olmuşam və mütəxəssis vəzifəsindən sonra bütün vəzifələrdə pillə-pillə təcrübə keçərək bütün vəzifələrdə çalışmışam. Hal-hazırda da bayaq qeyd etmiş kimi Dövlət Sosial Müdafiə Fondunun pensiya təminatı departamentinin müdiri vəzifəsində çalışıram. Qeyd edim ki, artıq bildiyiniz kimi bu sahədə son dövrlərdə islahatlar göz qabağındadır, islahatlar aparılır. Hər bir yaxşı işləyən işçiyə, ümumiyyətlə kadrlar
qurumlara yüksək qiymət verilir. Gözlənilməz də oldu ki, artıq prezident tərəfindən belə bir sərəncamı eşidəndə doğrudan da sevindim. Mənim üçün elə bir növdə gözlənilməz oldu. Dövlət Sosial Müdafiə Fondunun əməkdaşlarını bir daha təbrik edirik. Hər zaman olduğu kimi dövlətimizin yanında müdafiə qismində dayanmağımızı diləyirəm. İşləriniz hər zaman real olsun.